طلب خريستيان يهودي ده يقولوا بس تعزية بوشتغل ده منه Yani de sabır, sabır istemeye yani bana olabilir. da dua edelim ki desen ki Allah sabır versin Ha. yani Allah evazin versin mesela. Sabrın Yapmadı az mı? sabır. Yapmadı mı? İstersen ona da yani təsir edib de ağır, onun için bir ağrıdır. Ona sabır istemeye olabilir. Bu Fatiha okumak öğlenden sonra seleflerden okuyorlar. Yok. Safa okudum yoksa İbn-i Seymin orada. Mecmul Fatiha'da iki ihtilaf var. Sahih Yasin budur ki Sa. kabirin yanında da yani ki öğlenden sonra. Yani ümumiyyətlə tək ifadə yoksa Fatiha'da anı Fatiha. yani böyle Dəlil işte. Fatiha hiçbir dəlil yoxdur. Hatta Kur'an'ı okuması. İbn-i Seymiyyə Rahimullah ümumiyyətlə Kur'an'ı Resulullah okuyup sonra yani bağışlamağı deyir. İbn-i Teymiyyə Evet. Rahimullah dediği kimi savabını bağışlamağı. Yani ona da dəlil yoxdur. Ona hiçbir dəlil yoxdur. Ona Bu göre ölenin yerine gelen oldu ki həcdi, sədəqədir ve bir de orucdur. hadis var. Bunda sazan diyor ki Sağ Allah'ın ol. vəçi üçün ancaq cənnət istənilir. Bu vəç Üzüyle de. orada üzü Allah'ın razılığı var. Mesela ikinci deyilir. Allah rızası için falan şey verilir. Bu vəç deyəndə razılıq orada girir. Ha, yani razılıq da o girir ha. Ona göre ben böyle bir şeyle yani yaxşıdır ki cennet ve cennete aparan vesile olan şeyler istenilsin. Haram değil mi? Mesela desen ki Allah rızası için falan şey Dünyalık verilir. ya Dünyaya yaxşı hal gelir. değil de. Sen dediğinde ki Allahümme inni es'eluke bi vacihikel kerim. Yani senin üzünle senden isteyirəm ki belə edəsən. Cenneti, cennete aparan əməlləri mənə asanlaşdırasan. Yani Bu Allah rızası için düzdür o. Yani Allah rızası. Kiməsə Allah demək. rızası için ne? Kiməsə. Yani, ha? Yani kiməsə desin ki Allah rızası için. Yani yüklüysen onu da öyle bir o cürdür. O yani o immene ora ayrıca ora daxil olmasın deyə bilmərəm. Amma yaxşı hal deyil de. Yani insanı belə çətin halda qoymasıdır. Həmçinin hədisin özünde de o biraz zayıflık var olmağını. Ama bu diğer bakımından yani məsləhət deyil ki yani Allah rızası için. Yaxdır mesela bazen insan deyir, mən de Allah rızası için etdim. Bir daha bir daha sürekli Şeyhlerden biri deyir ki atam deyir, mənə həmişə deyərdi ki əgər deyir istəyən deyir qadındırsa deyir nəsə bir şey verdir. İstəyən qadındırsa, yəni istəyirsə deməli nəsə deyir ehtiyacı var. Qadın da elədi ki əgər o olmasa deyir başqa deyir yola əl ata bilir də. Yəni o da yaxşı hal deyir. Onu əl atmaması üçün deyir nəsə bir şey vergilən deyir. Bu qaraçılar var, mənim üçün. Qaraçılar, qaraçılar. Bilirik ki, məsələn, bunlar bunu şey ediblər. O bari İbn-i Hüseyin var fətvası ki, deyir ki, ayədə gəlir, o əmmə səylə fələtən har, dilənçiyə gəldikdə isə onu acılama. Yani ama bilirsen ki bu onu zəng, yani varlanmaq üçün edir veya peşə olarak edir, yani onu acılaya bilərsən, çəkindirə bilərsən. Ama bilmirsən ise... Yine de biz bilmirik de. Qaraçı olmağına bakmayarak biz artık zənn eləmişiz. Ha, bilmirsən ise yoxdur. En azı yani acı söz dememelisin. Verməsən de. Adam başka şeyler de fikirləşir. Mesela üçün sahabeler olurdu ki yanlarına gelirdi, onlar verirdi. Onu qaytarmır, boş qaytarmırdılar. Adam mesela üçün görürsən ki qaraçı yaxınlaşır. Adam kalır belə çıxılmaz vəziyyətdə. Bilmirsən verəsən, verməyə fəsaddır. Ya da verməyin sən. Verirsə sahab kazanırsın. Ya yani sen sağ kazanma yani adam fikirləşir ki verirsen mesela ki bak Qaraçuxur bak məscidin yanında yok öyle evvel elə. Mesela Qaraçuxur məscidində uzun çoxalırlar gidiyor. Verdiyi ki fikirləşirsen ki bunlar daha da artırırlar. Gəlirlər. Görürlər ki verirsen. Yok böyle elə görürsən isə vermirsən ama yani acılamaq lazımdır öyle şey olsa. Yani böyle günah daşımır adam. Mesela sahabeler onda fikirləşirdiler ki bu gəlibsə demeli Allah tərəfindən bir imtihan olur. Verirdiler. Başka yollar. Bizim mesela bidat edildi ama kimin bidat olduğunu bilmir. Ettiği amele göre sevap kazanır. Sünneden görüp edirse kazanır. Sünne olarak edirse. Mesela hani bu mesela bidat edildi mesela. Ama bilmiyor ki bidat. Ameline göre sevap kazanır. Olabilir ha. Ama bilenden sonra yok. Öyle
heç bir dənə hədis var ki, məsəl üçün Allah rızası üçün dünyalı şeyləri istəyən lənət var, elə bir şey var. Elə bir zəif olmalıdır. Sözdə keçir. Yox, başqa yox. Ət tökmək başqadır. Sürü bu, ahirət əməl edərək dünyanı istəmədə, o böyük şirkə girir, kiçik şirkə. O fəsil var, sütdür bir kitabda. Ahirət əməlini eləyir, amma niyyəti dünyada. Yəni o gizli şirkə daxildir, gizli şirkə içərisindədir. Hə. Amma o da daim olarsa, yəni o da yəni onlar o məsəl riya kimi. İbn Qayyim rəhmə gətirir ki, yəsiru riya şirk, yəni riyanın yüngül kiçik şirkdir də. Amma çox olarsa artıq böyük şirk olur. Münafıqlarınki böyükdür. Və onun həmçində bunda yəni axirət əməlini edərək məqsədi dünyanı əldə etməkdirsə, indi gələ bilər. Amma bir də var, sırf məqsəd odursa, sözsüz ki, böyük olur da. Yəni, orada istəmək deyiləndə məqsəddir əsas. Dinlə istəmək yox. İradə gedir də. Mən aradə əd-dünyə bi əməlil əxirə. Yəni, əsas qəlbdən olan bir şeydir. Şeyh gecə təhəccüd namazı sonra bitirin onlar, fərqlidirlər yoxsa? Eyni namazlardır. Peyğəmbər s.ə.v-in gecə namazı 11 rəkatdan artıq olmuyor. Ona vitirdə deyilir, təhəccüddə deyilir, qiyamda deyilir, təravihdə deyilir. Hamısı bir namazı adıdır. O, həmin 11 rəkatda bu da deyilir, bu da deyilir. Məsələn, bir dəfə çirikət, məsəl üçün, yaxsa çirikət qıldı, bir rəkat qıldı tək sonra. Yəni, qıldı, bu yatdı. Yəni, bunun qıldığı, məsəl üçün, həm təəccüd, həm qiyamlı deyil, həm vitr sayılır. Yoxsa, niyə, niyət edib? Təəccüd deyəndə, təəccüd... Təəccüd, hücud ərəb dilində yuxudan qalxma deyilir. Yuxudan yatıb, oyanandan sonra qıldığına görə təəccüd deyilir. Və təravih, məsələn, Ramazanda qıldığına görə təravih deyilir. Amma hamısı o gecənin içərisində 11 namaz 11 rəkatın adıdır da. Çox qılınanı 11-dir, az qılınanı 1-dir. Sadə yuxudan qalxdığına görə təhəccüd deyildi. Yatmadan qıldığına görə qiyam ilə deyildi. Və həmçinin ümumi tək olduğuna görə vitr deyildi. Tutaq ki, 2 rəkat qılırsan, 11 rəkat qılırsan, o 2 rəkatın təhəccüd kimi niyyətin olur. Və yaxud da 4 rəkatın məsələn, Qiyamlı kimi niyyətin olduğunu, onun fərqi var, yoxsa? Ehtiyac qalmır da, sən iki rəkən niyyətləri tutursan, o avtomatik onlardan yazılır da. Qiyamlı ilə gecə namazı, təhəccüd də gecə namazıdır da. Yatmamışdan da olmasan, iki rükəliyə, dörd rükət qılıb yatır. Sonra gecəli üçdə birində, axirə üçdə birində qalır. Olur. Bu da yoxsa, bu nədir soru? İbn-i Mürdən deyək, yoxsa, İbn-i Salasın deyək ki, yeməyi ancaq Allahdan qorxan eləyə. Hı. Onun necə başa düşür? Ümumiyyətlə. Təqvalı insan. Ümumiyyətlə yaxşıdır ki, yəni insan yeməyini təqva əhlinə versin də. Ya o da olmaz deyə bir şey deyil. Yaxşıdır da. Yəni ümumiyyətlə yəni bir şey öz yerinə düşəndə əhlinə yönələndə daha faydalı olur da, savab baxımından da savab daha böyük olur. Məsələn, adi sədəqənin özü də eyni sədəqə ola bilər. Məsələn, 1 manat. Onu bir yerə verirsən 10 savab, başqa yerə verirsən 20 savab, başqa yerə 50 savab. Yəni, nə qədər yəni, ehtiyac böyük olursa, savab daha da böyük olur. Məsələn, nəzir deyəsən də, məsələn, Allah mənə falan şey getirsə, belə deyəsən. Sözüm, sən nəzir. Əvvəl verirsən, söz verirsən, sonra yerinə yetirir misən? Kəfarə verirsən də. Birincisi, o nəziri o cür demək məkruhdur və yaxud da haramdır. Məkruh deyənlər də var, haram deyənlər də var. Yəni, o, xüsusən də bu şərt olan nəzirə məkruh və yaxud da haram deyilir. İbn-i Seymin Rəhməllə gətirir ki, nəyə görə haramdır və yaxud da məkruhdur? Ona görə ki, o insan elə bilir ki, Allaha şərt qoyur. Sən filan şey eləsən, eləyəcəyəm. Və yaxud da gəlir ki, orada Allah barəsində pisləndə olmasıdır. Yəni, Allah daliyə qarşılığını verməsən, sənin işini düzəltmir.
Şartına yok dedirim yani. Mesela özür dilesin. Allah'ım ben falan şey getirse. Allah demesin sen yarabbim falan şey getir bana. Özür dilesin. Yarabbim falan şey gelse mesela. Ha, o da hemen şu, en şey, en şey. Ha. Yani çünkü insan istiyorsa o şeyin yerine yetmesi indiden elemeldi. Yani o olsa eleyeceğim. Olmasa gelmese elemeyeceğim. Ve hemçin insan dil nezirinden öz genişliğini daraltmış olur diye. Sen kurban istesen kesirsen, istesen kesmirsen, ya sadaka istesen verirsen, istesen vermirsen. Yani azatsan. Ama nezirinden sonra ve o işte hasıl olduktan sonra yüklenirsen. Nezir nedir? Nezir vacip olmayan bir şeyi insanın öz üzerine vacip etmesidir. Ha? Yok vefalı çıktığına göre yazılır. Vefalı çıktığına göre yani yerine getirdiğine göre yazılır. Ama onun başlanması, demesi yani mekruhtur veya haramdır. Deyipse artık yani yerine getirmelidir. Kaffarası ise andın kaffarası kimidir. Maide suresi 89. ayet. Allah Teala bir fekaffaratu it'amu 10 mesakin min awsati ma tut'imun ahlikum aw kiswatuhum aw tahrir raqaba faman lam yajid fasiyamu 3 ayyam 10 kasıb yedizdirmek yaxud 10 kasıbı geyindirmek və yaxud qul azad eləmək bunlardan birini tapmasa 3 gün oruç tutmaq. Yəni bunlara seçim var. İstəsə 10 kasıbı yedizdirə, istəsə geyindirə, istəsə qul azad eləyər. Bunlardan biri tapılmazsa onda bu gezdirme bir defaya aitti yoksa bir günü seher orta akşama bir defaya ait. Yani 10 nefer çağ birden qonaqlıq verir. Ama kasıblar olmalı. Daha rahat oruç tutma. Yani oruç tutsan sayılmır. Birinci olanı götürmezse oruç tutmaz. Ha onlar elədinsə oruç tutmaya ihtiyacı yoxdur. Şimdi bu rahatın bu şeyə götürür. Onlar oğul ol eləmir bazen. Yani bunlara imkanı olduğu halda oruç tutsan kafaralar sayılmaz. Ona göre mühim diyor. Çoklar yoktur burada. Kul yoktu olan yerler var. ama bunlar ikisinden birini seçim var. Eğer yani imkan varsa etmesen oruç tutsan kafara olarak sayılmaz. Bu mühimdir. Çok var kardeşler diyor ki yani kafara oruç konuşturma. Onu hardan çıkarıblar bilmiyorum üç konuştum. Yani bunlar var. Yani Allah Teala bunlara seçim verir. Ve sonra diyor ki hemen lemiyeci kim tapmazsa bunlardan biri imkan olmazsa veya tapmazsa onu da üç konuştur. Tutması kefarılar sayılır. Namaz kılırım. Allah'ım.